Vətəndaş özünün istehsal etdiyi elektrik enerjisini dövlətə sata biləcək. Bu məsələ ötən ay qəbul edilən elektroenergetika haqqında qanun layihəsində əksini tapdı. Yeni qaydaların verdiyi bu imkanlardan kimlər necə yararlana bilər? Sadə vətəndaşın alternativ enerjidən istifadəsi bugünkü şəraitdə iqtisadi baxımdan sərfəlidmi və ya avadanlıqların qiyməti alternativ enerjidən məişətdə istifadə üçün əlverişlidmi? Mövzunu araşdırmışıq. Bundan sonra günəş enerjisi istehsal edən insanlar artıq qalan enerjini dövlətə sata və ya əvəzləşdirə bilər. Elektroenergetika haqqında qanun layihəsinə əsasən bu mümkün olacaq. Artıq vətəndaşlarımız evlərinin üzərində və ya həyət yanı sahəsində bərpa olan enerji qurğuları quraşdırmaqla elektrik enerjisi istehsal edə bilər və istehlakından artıq hissəsini elektrik təchizatı şəbəkəsinə ötürə və ehtiyac yarandığı təqdirdə isə elektrik təchizatı şəbəkəsindən yenidən elektrik enerjisini geri ala bilər. Azərbaycanda bərpa olunan enerji istehsal edənlər iki qrupa bölünür. Müstəqil enerji istehsalçıları və aktiv istehlakçılar. Birinci qrup daha çox orta və iri layihələr həyata keçirir və əldə etdikləri enerjinin bir hissəsini daxili istehlaka yönəldir. Artıq enerjini isə şəbəkə operatoruna topdan satış tarifi ilə satır. Onlar lisenziya ilə fəaliyyət göstərir. İkinci qrup isə, yəni aktiv istehlakçılar əsasən fərdi vətəndaşlardır. Onlar gücü 150 kilovata qədər günəş və ya külək stansiyasını qura və heç bir lisenziya tələbi olmadan operator şəbəkəsinə qoşa bilərlər. Aktiv istehlakçıların elektrik təchizatı şəbəkəsinə ötürdüyü elektrik enerjisi, elektrik təchizatı şəbəkəsindən aldığı elektrik enerjisindən çoxalarsa, aktiv istehlakçı müsbət bir balans yaranır. Hesabat ilinin sonunda aktiv istehlakın balansında müsbət bir elektrik enerjisi miqdarı yaranarsa, enerji təchizatı müəssisəsi mövcud topdan satış tariflərinə uyğun olaraq aktiv istehlakçını bank hesabına həmin o elektrik enerjisi miqdarını ödəyir. Bəs istənilən şəxs günəş paneli alıb damında quraşdıra bilərmi? Bir günəş paneli, batareyası, enerji saxlama cihazı və digər avadanlıqları almaq neçəyə başa gəlir? Bunun üçün hansı quruma müraciət etmək lazımdır? Enerji məsələləri üzrə ekspert Zəfər Vəliyev deyir ki, vətəndaş hər hansı bərpa olunan enerji şirkəti ilə müqavilə imzalayaraq avadanlıqları quraşdıra bilər. Qiymətlərə gəlincə bu istehsalçıdan və təchizatçıdan asılı olaraq dəyişir. Son dövrlər ölkəyə daxil olan əgər panellərə biz fikir versək, günəş panellərinə, qiymətlər kifayət qədər yüksəkdir. Onların texniki şərtləri də biraz deyək ki, Almaniya, Türkiyədə satılan günəş panellərindən və yaxud külək turbinlərindən fərqli olaraq biraz deyək ki, aşağıdır. 400 wattlıq günəş panelinin təxmini qiyməti bütün xərclər, gömür hürüsumu, əlavə dəyər vericisi və digər xərclər nəzərə alınmaqla 500 manatdan yuxarıdır. Və yaxud kiçik həzmli bir mənzilin və yaxud yaşayış sahəsinin günəş panelini quraşdırması təxminən 7-10 min manat arası dəyişə bilir. Ekspert hesab edir ki, hazırda Azərbaycanda elektrik enerjisinin qiymətləri əhali üçün əlçatandır. İndiki dövrdə şəbəkədən enerji almaq günəş paneli quraşdırmaqdan daha sərfəlidir. Lakin mütəxəssis imkan daxilində günəş panellərinə keçidi daha məqsədə uyğun sayır. Ülviyə Sabirqızı, Cavidan Abdullayev, Vəfa Şəhlayı, İqtisadi Zona.